Bak mehvolunan bu torpakların, bu meşaliğin. Bilirsiniz mi ne boyduğuna kıymetler var? Bu yakındı. Niye göre gelsin hansı da bir özün tanımayan, atasını anasını tanımayan bir vicdansız gelir bizim meşemizi mehveliyor. He? Niye? Kent samahatı özü bu sumaqdan yığıp dolanırdı. Neyli? Bu Azerbaycan dolanırdı. Konşu kentler de gelip bu sumaqdan yığıp dolanırdı. Bizim bu sumaq meşemizi mehveliyor. Kimdi buna cevap ver dayanan? Rauf İnşaat Ekir. Niye? Ha? Yok hala bu Ekir adamı. Rauf İnşaat'a kim verir bu ona? Rauf İnşaat 1 milyonu ver. Koç çatı versin. Hansı cennetlerin esasında verilir bu ona? Ekir adam özü de saçır dur çağdaş bilmek olmaz kim Ekir bakıyor. Geçenler Cereden mənim işte o 70 dağlı mənim Allah ki yok bu sen bu mənim yerimdir. Gel ya da bize yerli yerim. Taşın içinde hayam o kütle vermem lazım. Ben kətdə yaşayacağım ben bu torbada sad edə bilmirəm ben. Ben üç uşağım böyüyüm. Ama muhabbet onu sağ edin lazım adam. Hayyam mənim. Ama bu sözler danıştığınız bizim məqsədimiz budur ki belə deyək ithal o altında ithal olunmuş belə deyirəm torpaqlarımız, ərazilərimiz satılıb kimdən imtiyibdir? Ve kanun karşısına cevap versin, torpaqlarımız qaytarılsın. Bəs salam, bizim kələmimiz budur. Bu günləri, bu gün dövləti miyiz? Kim eləyib, deyin, və kim eləyib bu şeyləri, örüş sahələrini, kim satır? Torpaqların alınmasını ötürü çalışır. Bizim torpaqlarımız qalıb kimisə gəlir. Bizim bələdiyyə sədir miyiz? Başa düşdünüz mü? Onların da himayədarları. Onların da havadarları, hansı ki bu günləri qaçıb gedib otururlar icra nümayəndəmizdə, bələdiyyə sədrimizdə. Gedir oturur orada o Nədiyə Kərimovun qucağında başa düşür və heç nəyi də heç kimi də çəkinmədən gözlərin yumub birbaşa işlərin görür. Tapdalıyırlar, kənd samatın tapdalıyırlar. Olmaz. Əgər bir dənə bu məsələdə bu sumağın ki belə qırılması var. Bunu kənd samatından bir nəfər eləcə bu vəziyyətdə bu sumağı bunun birin qırılsaydı, kənd tədbir görülərdi. İndi bir də araşdırmazdım ki bu sumağı bu vəziyyətə kim salıb da? Bu boyda əraziyidir, bu boyda əraziyidir. Bax bunu araşdırmırlar. Deməli bu kimdirsə, kimsə. Deməli bunun üçün heç bir qalıqı da bunlara aid deyil. Maraqlar onun üstündə cəmlənirsə, Bico kəndində bu günləri. Bəhs deyincə savadlı insanlar da var. Azərbaycan dövlətinin bayrağını qaldıran oğlanlar da var. Bəli. Lazımdırsa. Bu insanların rifahı üçün əlləşmək lazımdır. Gedib Amerikada yaşayan Naxçıvanlı gəlib burada mənim üçün mənim uşaq. Necə olur ki, mənim oğlum 10 dənə ölkədə Azərbaycanın bayrağını qaldırır. Hansı biri gətirib ondan ötürü, o yerə gedib çıxmağını ötürüb 1 manat pul xərcləyir. Niyə görə həmin oğlana 1 hektar payına düşən 84 sot torpağı vermirlər ona? Hə? Amma 200 hektar bədər. Səbəb nədir? Niyə görə bəs onda mənim oğlum gedir Azərbaycanın bayrağını qaldırır? Amerikada, Fransada, Avstriyada, Almaniyada, Türkiyədə, Azərbaycanda bu bizim üçün böyük fəxirdir. Niyə görə? Hə? Səbəb nədir? O uşaqların bir torpağını əlindən alıb tanımadığımız, dədəsini, anasını tanımadığımız vicdansızlara satırlar bunlar. Bura yığılmaqda məqsəd nədir? Məqsədimiz torpaq qayıtsın. Məsələ olur ki, bizim gəlsin ki, bu yerə kəndlər var. O kəndlər tapılıb çıxarsın, bizə gəlsin, bu günlərdə qalab etsinlər. Yəni kəndin örüş sahələri zəbt olunur. Bütün kəndə məxsus olan örüş torpaqlarıdır, əkin sahələridir, qeyri-əkin sahələridir. Bunlar hamısı bizim dırnaqarası məmurlarımız, icralarımız, bələdiyyələrimiz tərəfindən satılıb. Burada yığışmaqda məqsədimiz budur ki, bir, kənd cəmaatı yığışıb bu torpaqları onlardan geri qaytarmalıyıq. Məqsədimiz budur.